düşüncələrinizi oxuya bilərlər. Düşünmə yolu ilə yerimək də reallaşdı. Bu və digər maraqlı xəbərlərlə Meydan TV-nin aylıq elmi icmalı yayımdadır. İflic keçirmiş bir şəxs elektronik beyin implantları sayəsində sadəcə düşünmə yolu ilə yeriməyi bacardı. 40 yaşlı Holland Gertjan Oskam 12 il öncə velosiped qəzasında iflic keçirmişdi. İndi elektronik implantlar onurğasındakı ikinci bir implant vasitəsilə düşüncələrini ayaqlara çatdırır. Oskam özünü yenidən yeriməyi öyrənən uşaq kimi hiss elədiyini deyir. O, nərdivana çıxa bilir, ayaq üstə dayana bilir, hətta dostları ilə pivə içməyə də gedir. Araşdırma İsveçrədə keçirilib, implantları beyin cərrahı Joklin Bloch yerləşdirib. Sistem hələ də araşdırma mərhələsindədir və kütləvi istifadəsinə illər lazımdır. Brigham və Qadın Xəstəxanasından cərrahlar dünyada ilk dəfə beyində potensial ölümcül genetik problemi ana rəhmində müalicə ediblər. Genetik problem uşaqların inkişafı əsnasında qan damarlarında yaranan bir anomaliyadan qaynaqlanır. Beynə gedən qan axınının tezliyi pozulur. Bu da beyində ekstra təzyiq yaradaraq beyin və ürək xəstəliklərinə səbəb ola bilir. Normalda bu xəstəlik uşaq doğulandan sonra müalicə edilməyə çalışılırdı. Amma həmin vaxta qədər müəyyən xəsarətlər artıq yaranırdı. Bu yeni müalicə xəsarəti minimuma indirir. Martın ortalarında doğulan uşaqda xəstəliyə dair hansısa bir simptoma rast gəlinməyib. NASA Webb teleskopunun yeni kəşfini də bu ay elan etdi. Jüpiter və Mars arasındakı 238P Red adlı kometanın ətrafında su buxarı tapıldığı təsdiq edildi. Alimlər deyirlər ki, bu suyun yer kürəsinə asteroidlər sayəsində gəldiyini təsdiqləyə bilər, amma araşdırmalar bu kometada karbon dioksid olmadığını göstərir. Bu isə təəccüblüdür. Normal şərtlərdə bir kometanın buxarlaşa bilən maddəsinin təxminən 10%-ni karbon dioksid təşkil edir. İddiaya görə karbon dioksid su buzundan daha rahat buxarlaşır və milyonlarla il içində kometadan ayrılmış ola bilər. İkinci ehtimal odur ki, bu kometa Günəş sisteminin karbon dioksid təşkil eləməyən isti bir bölgəsində yaranıb. İstənilən halda Webb teleskopunun kəşfləri yer kürəsində həyatın necə yaranması ilə bağlı bir çox suallara aydınlıq gətirməyə başlayıb. Alimlər insan beyin skanı fMRI və süni zəka modelləmə istifadə edərək insan düşüncələrini oxumağa bir addımda yaxınlaşıblar. Buradakı əsas məqsəd kommunikasiya bacarığı olmayan şəxslərə kömək eləməkdir. Amma araşdırma özü ilə xeyli etik sualları da gətirdi. Düşüncələrimizi oxuyacaqlar. Alimlər isə deyirlər ki, bunun üçün bir insanın saatlarla fMRI skan edilməsi lazımdır. Yəni, icazəniz olmasa, düşüncələrinizi oxumaq o qədər də asan olmayacaq. Hələlik çalışmada bəzi çatışmazlıqlar var. Məsələn, təcrübədə olan şəxs. Hələ sürücülük vəsiqəm yoxdur eşidəndə, model onu maşın sürməyi öyrənməyə başlamayıb kimi oxuyur. Kod oxuyan süni zəka hələ şəxs əvəzlikləri ilə də mübarizə aparır. Amma Texas Universitetinin alimləri tezliklə daha yaxşı nəticə alacaqlarından əmindilər. Düşüncələrinizin oxunub-oxunmamasından asılı olmayaraq, sağlam fikirlərlə zəngin olması diləyi ilə. Hələlik.